Əziz müsəlmanlar, rəsulara iman gətirmək vacibdir və imanın dayaqlarındandır. Biz iman gətirməliyik ki, Allah öz qulları üçün müjdəliyən və qorxudan haqqa dəvət eləyən rəsullar göndərmişdir. Kim onların dəvətinə icabət edərsə, xoşbəxt olar. Kim ki onlara müxalifə olarsa, məyus olar, peşman olar. Onların ən sonuncusu və ən əfsəli peyğəmbərimiz sallallahu əleyhi və səlləmdir. Allah buyurur: Biz hər ümmətə Allah'a ibadət edin və tağutlardan çəkinin deyə peyğəmbərlər göndərdik. Həmçinin uca Allah buyurur ki: Biz müjdə verən və qorxudan rəsullar göndərdik ki, insanların rəsullardan sonra Allah'a qarşı bir bəhanəsi olmasın. Peyğəmbərlərə də iman vacibdir. Həmçinin Allah peyğəmbərlərdən hər hansı birinin adlandırıbsa və ya xudda peyğəmbərimizin sünnəsində hər hansı biri adla gəlibsə, biz onlara iman gətirəcəyik. Məsələn, Nuh alayhissalam olsun, İbrahim alayhissalam olsun, İsa alayhissalam olsun, Salih alayhissalam olsun, Davud alayhissalam olsun və sair. Hansılar ki, adla gəlibsə, istər Quran, istər sünnədə, biz onu adları ilə, yəni onlara iman edirik. Yəni peyğəmbərlərə iman gətirmək vacibdir. Yəni bir insan deyə bilər ki, yəni, məsəl üçün mən Məhəmməd sallallahu əleyhi və səlləmə iman gətirdim, lakin o başqa peyğəmbərlərə iman gətirmirəm. Bu artıq küfrdür. İnsan kafir olur. Hətta peyğəmbərlərdən birini belə insan inkar eləsə, onda insan dindən çıxır və kafir olur. Ona görə də biz peyğəmbərlərin hamısına iman gətiririk.